Prezident İlham Əliyev əsaslı şəkildə yenidən qurulan 110-35.6 kilovoltluq Suraxanı yarımstansiyasının açılışında iştirak edib. Azərenerji Açıq Səhmdar Cəmiyyətinin prezidenti Babar Rzayev dövlət başçısına məlumat verib ki, yarımstansiya sökülərək açıq tiplidən qapalı tipli variantda tam yenidən qurulub. Dövlət başçısı yarımstansiyanı işə salıb. Suraxanı yarımstansiyasında digərlərində olduğu kimi müasir avadanlıq quraşdırılıb. Yarımstansiya Suraxanı rayonunu, Sabunçu və Xəzər rayonlarının bir hissəsini, o cümlədən bir neçə digər sosial strateji və sosial infrastruktur obyektini elektrik enerjisi ilə təchiz edəcək. Xüsusi layihə əsasında Suraxanı yarımstansiyasının gərginliyi dəyişdirilərək 110-26 kilovoltluqdan 110-35-6 kilovoltluğa keçirilib. İtkilərin azaldılmasına nail olunub. Eyni zamanda yarımstansiyanın transformatorlarının ümumi həcmi də 126 megavolt amperədək artırılıb. Müasir avadanlığın quraşdırılması nəticəsində yarımstansiyanın istismar xərclərinin azaldılmasına, işçi heyətin təhlükəsiz əmək qabiliyyətinə, avadanlıqların ətraf mühitin zərərli təsirindən qorunmasına və yarımstansiyanın daha səmərəli fəaliyyət göstərməsinə nail olunub.